Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva Türkiyənin İstanbul şəhərində müalicə alan vətənmüharibəsi iştirakçılarına vaxt çəkib. Ombudsman zəfərin qazanılmasında şücaət göstərərək şəhid olan və ya müxtəlif xəsarətlər olan hərbi qulluqçularımızın əvəzolunmaz rolu olduğunu bildirib. Səbinə Əliyeva qazilərin sağlamlıq vəziyyəti və qayğıları ilə maraqlanıb, onlara tezliklə şifa taparaq ölkəmizə qayıtmalarını arzulayır.